Salam dostlar, vaxtınız xeyir olsun. Bu günləri bu dizgi nümunəsinin çəkilmə qaydasına baxacağıq. Front görünüşə keçid eləyərək və yaxud da left görünüşdən bu cizgimizi çəkməyə başlaya bilərik. Mən top görünüşdən gəlib left görünüşə keçirəm və cizgimə bu hissədən çəkməyə başlayıram. Ölçüsü 80-in 80-ə bərabər olan bir ədəd rektanqlımız var. Aşağı hissəsində ölçüsü 130-un 10-a bərabər olan rektanql var. Hər ikisini çəkək. İlk öncə ölçüsü 80-in 80-ə bərabər olan rektanqlı çəkirəm. Daha sonra isə bununla eyni görünüşdə alt hissədə ölçüsü 130-un 10-a bərabər olan kiçik bir rektangl çəkirəm və bu rektanglı move aləti vasitəsilə mərkəzini gətirib bu rektanglın mərkəzinə birləşdirirəm. Daha sonra keçək bu üç bucağı çəkək. Bu üç bucağın ölçüsü 25-ə, bu hissədən 25-ə bərabərdir, amma ölçü daxil eləmədən də çəkə bilərik. Gəlib bu nöqtədən bu nöqtəyə qədər bir ədəd line çəkirik və yaxud da poliline. Poliline ilə çəkməyimiz daha yaxşıdır, çünki onsuz da həcm verəcəyik. Əlavə olaraq join eləməyək. Yuxarı doğru 50 çəkdim və bu nöqtələri bir-birinə birləşdirirəm. Bu görünüşdə bir də çəkməli olduğum bu circle var. Bu circle'da bu rektanglı mərkəz nöqtəsində radiusu 30-a bərabər olan bir circle'dır. Buranı çəkdikdən sonra mouse'un topu ilə bu şəkildə döndərirəm cizgimi. Və bütün bunlara həcm verəcəm. İlk öncə bu hissələri seçək. Bunların qalınlığı eyni olacaq. 3D Tools'dan Extrude aləti ilə önə doğru verirəm həcmi. 80-ə bərabərdir. Bu 80-i daxil elədim. Bu hissəni seçirəm. Bu hissənin qalınlığı isə 70-ə bərabər olacaq. 70 verdim və move aləti vasitəsilə bu mərkəzi gətirib bu mərkəzə bu şəkildə birləşdirirəm. Daha sonra circle alətini seçək və bu səviyyənin üzərində gəlib bu circle'ları yaratmalıyıq. Bunun üçün buradan Shade of Gray seçimini eləyək. Gəlin ilk öncə buranı substract eləyək. Və yaxud da qalsın hələ ki substract eləməyək. Bu hissəni gizlədə bilərik hələ ki müvəqqəti olaraq bizə maneçilik törətməsin. Circle alətini seçib gəlib bu səviyyədə radiusu 20-yə və radiusu 10-a bərabər olan 2 ədəd circle çəkirəm. Daha sonra bu iki circle'ı seçirəm və Move aləti vasitəsilə mərkəzə gətirirəm bunu. Yəni 40 məsafədə ümumi 80 idi. Biz yarısını gətirdik. Və sola doğru da bunu 50 hərəkət elətdirirəm. Bu hissədəki 50 elə bil aradakı məsafə 100'dür. Biz 50 gətirdik. Bunu elədikdən sonra az öncə düzəltdiyim hissəni yenidən qaytara bilərəm. Bu şəkildə geri qaytardım. Top görünüşə keçək. Polyline alətini seçirəm və bu circle'ın kvadrat nöqtələrindən line'lar çəkmək istəyirəm. Bunu eləmək üçün bu şəkildə eləyə bilərik. İlk öncə bütün bunları seçib gizlədək. Polyline alətimi seçdim və gəlib kvadrat nöqtəsindən aşağı doğru. Burada uzunluğunun elə əhəmiyyəti yoxdur. Bura qədər çəksək kifayətdir. Trim alətini seçirəm və bu hissələri kəsib çizgidən çıxardıram. Və bütün bu hissələri seçib join aləti vasitəsilə bir aşağı gətirirəm bu şəkildə. İndi yenə də görünüşümüzə qayıdaq. Və gizlətdiyimiz bütün hissələri geri qaytaraq gördüyünüz kimi belə oldu. Bu hissələri də seçib həcm verək. Yəni extrude ilə qalınlığı neçəyə bərabər olacaq? 80-ə bərabər olacaq və yaxud da ən aşağı nöqtəyə qədər qalınlıq ver deyə bilərik. İndi isə bu iki hissəni seçirik. Daha doğrusu üst hissəni mirror aləti vasitəsilə bunları qarşı tərəfə də kopyalayırıq. Son əməliyyatımız substrat aləti ilə və union aləti ilə olacaq. Substrat alətini seçib deyirəm ki, bu hissədən bu hissəni çıx. Daha sonra yenə də substrat seçirəm və deyirəm ki, baxırıq buradakı bu kiçik dairə hansı hissələrdən çıxacaq, onların hamısını seçməliyik. Substrat alətini seçəndən sonra bu hissədən çıxacaq, bu hissədən və bu hissədən çıxacaq. Üçünü də seçdim. Həmçinin bu hissələri də seçim halına gətirirəm və indi bu kiçik sirkılları seçirəm və mausun sağ düyməsini bir dəfə də tıklayıram. Bu şəkildə gördüyünüz kimi həmin o boşluqları yaratmış olduq. Son əməliyyatımız isə union aləti vasitəsilə bütün bu hissələri seçib mausun sağ düyməsini bir dəfə tıklayırıq və bu şəkildə bütün hissələrimizi birləşik hala gətiririk və bununla da cizgimizi tamamlamış oluruq.